Amma bilirsiniz, bu məsələdə məsələ nə yerdədir? Məsələ o yerdədir ki, biz Rusiyaya qara qutumuzun oxunması üçün Rusiyaya göndərdik. Niyə? Nəyə görə? Qara qutunun oxunmasında lazım olan texnikanı əldə etməli, mütəxəssislər yetişdirməliyik. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı AK Partiya Başqanı Tural Abbaslı deyib. Partiya Başqanı qara qutunun oxunması üçün Rusiyaya göndərilməsini qeyri-ciddi addım kimi qiymətləndirib. Mən mütəxəssislərlə danışdım. Onlar qara qutunun oxunmasını bahalı olduğunu dedilər. Düşünürəm ki, dövlətin təhlükəsizliyindən bahalı başqa heç nə yoxdur deyə Tural Abbaslı əlavə edib. Əgər bir cəmiyyətdə belə bir şayələr varsa ki, bunu Rusiya ən çox populyar olan şayə, o da Rusiya eləyib, filan eləyib, orada düymə bastı, vitaliyot, usmir, nəsə, müxtəlif konfigurasiyalı şaxəli şayələr var. Və hətta, məsəl üçün, ordunun içində 5-ci kolon nümayəndələrinin olduğu da heç kəsə sir deyil, silahlı qüvvələrdə də olduğu heç kəsə sir deyil və bu istiqamətdə də işlər gedir. Yəni, insanlar bunu dilə gətirir və sən də birdən-birə durum deyirsən ki, hə, narahat olun, mən göndərmişəm qara qutunu kimə, elə bir şübhələndiyim ölkə ki, oxusuna, orada nəyə oxuyub gətirəcək sənə deyəcək ki, yəni, bu biraz həm də dövlətin təhlükəsizlik siyasətidir bu. İndi mən bəzi hərbi ekspertlərin çıxışına qulaq asdım. Onlar deyirlər ki, bu qara qutunun oxunması bahalı texnologiya tələb edir, çox bahalı. Amma bilirsiniz, mən düşünürəm, dövlətin təhlükəsizliyindən daha bahalı iş nə yoxdur. Yəni, biz özümüzün texnikamızda baş verən nasazlığın səbəbini şübhələndiyimiz dövlətdən necə öyrənə bilərik? Elə bilir ki, Ermənistana qutu göndərsən, sən zəni oxu gör, bunun da olur. Ya, mən vurmuşam, bunlarlıq bir şey yox. Yəni, bu biraz qeyri-ciddidir və əgər bizdə belə çatışmazlıq varsa, bu aradan qaldırılmalıdır. Ola bilsin, bizdə mütəxəssislər yoxsa, onlar yetişdirilməlidir və baxın, elə o vaxtı, səhv eləmirəmsə, o Qarakənd üzərində vurulan helikopterin də qarqçısı Rusiyaya göndərilmişdi. Onların axırından heç xəbər çıxmadı ki, nə olub, nədir, nədir. Yəni, bu məsələdə Rusiya insanı nə istəsə sənə deyəcək, sən də məcbur ol. Ona hesablaşacaqsa, o baxımdan qara qutuların özümüzdə oxuna bilməməsi də bu bizim boşluğumuzdur, ayıbımızdır. Əgər texnikası bizdə varsa, bunun oxudan niyə bizdə yox? Yəni, orada elə məsələdir ki, hərə özünə, məsələn, Erdoğan S-400-ləri alırdı Rusiyadan. Əsas mübahisə nə idi? O, S-400-lərin proqram təminatını da tələb edirdi. Yəni ki, hansı proqram təminatından işləyir, onun kodlarını bizə verin. Niyə? Çünki S-400-lər birdən sonra Rusiyanın Türkiyə qarşı durması oldu. S-400-lər Rusiyanın hərbi təyyarələrini, planlarını vurmayacaq. Niyə? Çünki onun yazılımını Rusiya yazıb da. Düzdür ya, o dünyada bu məşhur, məsələn, heç bir silah satan ölkə o satdığı silahı öz dövlətinə qarşı istifadəyə razılıq vermir və onun üçün içində xüsusi proqramlaşdırmalar qoyulur. Kim nə deyir, desin. Yəni, biz araşdırmalıyıq, nəticələri aradan qaldırmalıyıq və o nəticələrin, o səbəblərin bir də fəlakətə gətirib çıxarmaması üçün addımlar atmalıyıq. Qara qutunun oxunması məsələsində texnologiyamız yoxdursa əldə eləməliyik, mütəxəssis yoxdursa yetişdirməliyik. Yəni, biz hərbidə, müharibədə kənardan asılılığımızı azaltmalıyıq, minimum indirməliyik. Yəni, düzdür, bu çətindir, amma biz müstəqil dövlət olmaq istəyiriksə, bunu eləməliyik, başqa şansımız yoxdur.